Əzizləyicilərimiz, bu gün biz Xırdalan şəhərində satışa çıxmış original 3 otaqlı gördüyünüz əşyalarla bir yerdə satışa çıxmış mənzil təqdim edirik. Tam təmirli, yeni tikili, kupçalı bir binada yerləşir. 16 mərtəbəli binanın 3-cü mərtəbəsində original 3 otaqlı. Mənzildə gördüyünüz bütün əşyalar qiymətə daxil evin içində qalır. Gördüyünüz qonaq otağıdır. Burada belə bir balaca bir uşaq otağımız var. Bu otaqdan balkona çıxışdır. Mətbəximiz. Mətbəxdən də balkona çıxışımız var. Sanitar qovşağımız, ayağı yolu. Sanitar qovşağımız ayrı-ayrıdır. Burada hamamımız yerləşir və yataq otağımız. Evdə nə görürsünüz, qiymətə daxil. Hamısı evin içində qalır. İki işlək lifti, yeraltı dayanacağı var. Xırdalının tam mərkəzində, bazarın yaxınlığında yerləşir. 16 mərtəbəli binanın 3-cü mərtəbəsi. Ümumi sahə 85 kvadratdır. Qiymət, son qiymət 128 min manatdır. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.